2024-cü il aprelin 5-də Brüsseldə keçirilən Avropa Komissiyası Birləşmiş Tatar-Ermənistan üçlü görüşünün təhlükəli və destruktiv tərəflərindən biri də ayrı-ayrı instansiyalarda Qarabağ ermənilərinin geri qayıtmaq hüququ məsələsinin qaldırılmasıdır. Məsələn, həftə içi Cem News media resursuna müsahibə verən Avropa İttifaqının Cənubi Qafqaz üzrə keçmiş nümayəndəsi Tovya Klar iddia edir ki, Qarabağ ermənilərinin geri qayıtması Azərbaycanın öhdəliyidir və mənə elə gəlir ki, Azərbaycan da bunu inkar eləmir. Normallaşma mənim üçün açıq yaraların qalmaması deməkdir. Ona görə də bu məsələ daha geniş sülh prosesinin tərkib hissəsi olmalıdır. Adətən həmin kontekstdə Qərbi Azərbaycan kimi digər məsələlər də qaldırılır. Mənim üçün bu ayrı məsələdir və onları qarışdırmaq olmaz. 1. Azərbaycanın Qarabağı könüllü tərk etmiş erməniləri geri qaytarmaq, onlara firavan həyat təmin etmək kimi bir öhdəliyi yoxdur. Когда мы установили контроль и положили конец сепаратизму 20 сентября, сентябрь 20-сində biz terrorçuluğa, separatizmə son qoyduqdan sonra yenə də erməni əhalisinin nümayəndələrlə bir neçə görüş keçirilmişdir, lakin nəticə olmamışdır. Beləliklə, bu bizim yanaşmanı əks etdirir və biz eyni yanaşmanı Ermənistan hökumət tərəfindən də gözləyirik. Biz onlardan açıq bəyanatlar gözləyirik ki, Azərbaycanlılar, yəni bugünkü Ermənistan ərazisindən qovulan Azərbaycanlılar Qərbi Azərbaycanda və yaxud da onların növbəti nəsli necə öz tarixi ərazisinə qayıda bilər və yaxud da necə ziyarət edə bilər. Və yaxud da o ərazilərdə necə yaşaya bilər? İki, Tovyuklar Qərbi Azərbaycanlıların doğma yerlərinə qayıdışını başqa məsələ adlandırır. Həmin məsələni vaxtilə Bakıda və Azərbaycanın digər yerlərində yaşayan ermənilərin geri qayıdışı formulu çərçivəsində həllini tapmalı olduğunu bəyan edir. Görünür, bugün Avropa İttifaqının əsas məqsədi vaxtilə doğma yerlərindən deportasiya olunmuş 250 minlik Qərbi Azərbaycanlının Ermənistana qayıtmaq hüququnu ignor etmək, Azərbaycanın beynəlxalq instansiyalara daşıdığı tələbi arxa plana atmaq, əvəzində Qarabağın sıravi erməniləri adı altında Bakı həbsxanalarında məhkum həyatı sürən separatçıları azadlığa buraxmaq. Azərbaycanla Ermənistan arasında davam edən sülh danışıqlarında Ermənistan tərəfindən mövqe göstərmək rol almaq və bu sülh danışıqlarında Azərbaycanı şantaj eləmək, yəni Azərbaycana qarşı bir kart olaraq Qarabağ ermənilərini istifadə etmək. Yəni bu Qarabağ erməniləri üçün fayda verəcək bir nəticədir. Necə 30 il boyu Ermənistan, Qarabağdakı separatçı liderlər Qarabağ ermənilərinin taleyilərini bir kart olaraq istifadə edirlər və axırda onları oradan çıxartdılarsa, indi də Qərb Qarabağ ermənilərini bu şəkildə öz siyasi maraqlarına istifadə etməyə çalışır. Avropalı diplomatın absurd təkliflərinin məhz Birləşmiş Ştatların Ermənistana açıq şəkildə silah yardımına başladığı dövrdə səslənməsi təsadüfi sayıla bilməz. Qarşı tərəfin 44 günlük müharibədə itirdiklərini az qala Rusiyanın Cənubi Qafqazdan sıxışdırılıb çıxarılması qarşılığında geri qaytarmağa çalışan Birləşmiş Ştatlar və Avropa İttifaqı hay məmləkətini faktiki müharibəyə hazırlayır. Ermənistan ərazisinin işğal olunduğunu iddia edərək, delimitasiya və demarkasiya prosesini də demək olar ki, dayandıran İrəvan, bir tərəfdən də Qarabağ ermənilərinin hüquqlarının pozulduğu pərdəsi altında Birləşmiş Ştatlardan, Fransadan, Hindistandan və digər yerlərdən göndərilən silah yardımlarına həvəslə qucaq açır. Qərb ölkələri çalışır ki, Cənubi Qafqazda gərginlik olsun və gərginlik nöqtələri qorunub saxlanılsın. Onlar Azərbaycan-Ermənistan münaqişəsinin, sülh müqaviləsinin bağlanmasını istəmirlər. Baxmayaraq ki, onlar bunu qeyd edirlər, amma zənn edirəm ki, onlar öz bəyanatlarında səmimi deyillər və onlar bir çox bəhanələr gətirirlər, Qarabağ erməniləri məsələsini ortaya çıxardırlar. Amma onlar Ermənistana təzyiqlər göstərmirlər. Birləşmiş Ştatların Ermənistanı silahlandırması üstəgəl Tovyuk Klar kimlərinin Qarabağ erməniləri məsələsini xüsusi olaraq qabartması faktiki olaraq separatizmə dəstəkdir. Bunun başqa adı yoxdur. Görünür, Qərbin bəzi dırnaqarası mötəbər şəxsləri Cənubi Qafqazla bağlı ikiyüzlü siyasət apararkən bir məqamı unudur. Bölgədə əsas söz sahibi Azərbaycandır. Ərazi bütövlüyünü öz gücü ilə bərpa edən suveren Azərbaycan. Və Ermənistanda, Fransada, Birləşmiş Ştatlarda Azərbaycanın mövqelərinə bir növ kölgə salmaq cəhdləri məhz bu səbəbdən iflas olmayacaq. Ermənistana gəlincə, dərə yiyəsiz olanda donuz təpəyə çıxar deyiblər. Paşinyan Cənubi Qafqazın stabilliyini qərbə satdıqca Ermənistan da uçuruma yuvarlanacaq.
Biz isə nəyi, nə vaxt edəcəyimizi yaxşı bilirik. Sahil İskəndarov, Rüfət Seydov, Həftə.